Yine gündən bir günü maması balaca qardaşı metikasını verib böyük qardaşın qoltuğuna yola salır Moskvaya. 90-cı illərdən danışıram, kasıbçılıq hamımız üçün çətin vəziyyət olur. Nəysə, bu uşaq gəlir ki Moskvaya, Moskva bazara. İndi bazar yoxdur, uçulub. Köhnələr bilir. Başlayır fəhlalıq eləməyə, meyvə maşınına gəlir. 105 nəfərlə boşaldırlar. Adama bir 20 manat belə qalır, bölüşürlər. Nəysə, belə pul yığır ki, göndərsin evlərine. Bu uşağın amısı da hamın bazarda olur. Pulu cibində saxlasa, Rus polislər tutub alından alacaq. Evdə ya qasticada uşaqlarla da tanış-tunuşla qalır. Orada saxlasa, dost tanış dalına keçəcək. Verir ki, amısı saxlasın. Belə 200 dollar yığır. Bir gün eşidir ki, bir nəfər gedir rayona. Gəlir ki, pulu amısından götürsün, göndərsin evlərinə. Amısının yanına çatanda, amısı da belə qarpız toşqasının dalında oturub. Pul istəyəndə amısı belə eləyir, göstərmir. Belə oturub qarpız toşqasının dalında pul var ki, pul yoxdur. Nəysə, uşaq donur, uşaq kehir, bilmir nə desin. Heç nə demir, başın sağa aşağı gedir, nə desin. Evdə də anası, iki qardaşı pul gözləyirlər. Təsvir eləyirsə ki, əziyyət çəkib ki, pul yığsın, göndərsin evə. Yarısını usta Rus polislər tutub alından alıb. Çünki sənəti yoxdur, metrikanı fırlanır. Yerdə qalanda dalına amısı keçdi. Amısının bəlkə də yadından çıxıb. Çünki 2 dəqiqə əziyyət çəkib pulun dalına keçib. Amma o uşağın hələ də yadından çıxmıyor. İndi siz deyin görüm, o Rus polislərlə bunun amısında bir fərq var? Yoxdur, məncə də. İndi qayıdıb özünə desən, bəlkə də adamın özünü nifraf çıxadarlar. Ürək sözlərinizi döşün geçsin. Zayıf haqlar belədir də. Öz haqlarını tələb eləməzlər. Amma 5-3 manata görə yaxşı qoyub bir-birlərini ditsinlər. Güc birlikdədir. Güc onun bunun pulun dalına keçməkdə deyil. Azərbaycanlılar şustur millətdir. Bir olsaydı indi dünyanın ən böyük, güclü bizneslərine sahib olmuşdular. Nəysə, 31 dekabr gəlsəydi, həmrəylik gün qeyd eləyərdi. Həmin gün WhatsApp'da statuslar dağılır.